prezident diktator demək üçün nə qədər itirmək lazımdır? Mən itişib dediyim sözlərlə ayıq vaxtda dəfələrlə demişəm. Ədəsə minib sapırsan, e bizim. Yəni də belə 5-10 müxalifətçinin üstündə diktatorluq eləməklə diktator olur. Yazıçısı öz xalqını tanımalıdır. Məsələn mən meyxananı tənqid tənqid elədiyimə görə mənim üstümə nə qədər adamlar məni ölümlə hədəliyib, döyməklə hədəliyib. Azad seçsiz keçir. Iı, keçirəcəksən. Bunlar da dedi Manap Ağayevə səs verəcək də. O söhbətdən sonra mən düşünürəm ki, çıxıb siyasətdən getməli idi. Mən biraz adamlara replika falan atmağı sevirəm, amma məzələnməyi, ona umurt tutmaq azadı belə sevirəm. 14-cü tutmada yatılsın məsələn, gedib <laughs> <laughs> Ədalət Vəliyevlə görüşüb Prezident Administrasiyasının gözəlliyindən və özünü orada növbəti dəfə görməyə şad olmağını artıq mən rahatlıq imkan verir. Deyə bu Əli İnsanova nə deyirsən belə, yəni artıq sənin mənəvi məsuliyyətin getdi. Bu öz elədir da, ha. Qılıncını, bıçağını, xəncərini, qörüm bütün silahını, avtomatını hansın qoymusan, getmisən ki döyüşə ki və getmisən ki qabağını çıxıb şurik. <laughs> Tural o şurik kimi çıxdı mənim qabağıma. Mən düşdüm təkərə. Bu is Azərbaycanda nə qədər adamlar var ki adamlar var ki Tural orada Məhəmməd peyğəmbər deyəndə belirlər. Uy ağzına qurban olum. Yaxşı dedi. Bəli. Hər cür fahişəliyin adını siyasət qoyurlar gedir. Azərbaycan hökuməti vicdansız ola bilər, amma ağsız deyil də. Sən indi o eyni adam prezidentin eyni adam olacaq. Nə qədər sənin deputatı n eyni adam olacaq. İnsan artıq psixoloji cəhətdən yorulur. Bu şey Bezmək, isyan eləmək təkcə qarın ac olanda olmur ki. Salam cəraməz bəy. Təklifimizi qəbul edib Qırmızı Xətt verilişinə gəldiyinizə görə təşəkkür edirəm. Sizə Salam. ilk sualım bu olsun ki, necəsiz? Necəsiz? Ən çox yalan cavab verilən ə, cavabı yalan olan suallar necəsiz? Yaxşıyam, çox sağ olun. Siz necəsiz? Yaxşı deyiləm, pisəm. Düzafəmdə qoyum, pisəm. İnşallah daha yaxşı olarsınız. Çünki biz sizə həmişə yaxşı görmək istəyirik. Sağ olun. Tədqin artıq sədaqətlisiniz. Yaxşı insan kimi tanıyırıq biz sizi, dəyərli insansınız. Sağ olun, olun. təşəkkür edirəm. Biz sizin yazarlarınızı oxuyanda hər kəsi tənqid elədiyinizi görürük. İstisnasız. Haşmiyəti, müxalifəti Amma bir məsələ var ki, bu bizim xalqımızı xalavızın əri obrazında tənqid edirsiniz. Onun səbəbi nədir? Nə üçün xalavızın ərisidir? Bəs bir bir yerdə, bir regionda ə e, siyasetlə məşğulsansa, siyasətin xammalı insandır. Ə e, ik növbədə sən siyasətçisənsə o siyasətlə məşhur olduğun regionun insanlarını materialən öyrənməlisən. Bunları nə güldürə bilər, bunları nə ağlada bilər, bunları nə təəssüfləndirə bilər, haldan hala salmaq üçün də duyğuları ilə. Eyni zamanda yazıcıya da aid bir xüsusiyyətdir o ki, yazıcı öz xalqını tanımalıdır. Onu yazanda cəmaət onu söydü, daşqalaq elədir, ninədir, onun fərqi yoxdur. Yazısı tanımalıdır, bilməlidir. Onların bu mənada, bu mənada xalamın əri obrazını mən Azərbaycan, yəni cəmiyyətin, xalqın, toplumun ümumləşmiş obrazı kimi ad qoymuşam. Bu belədir ki, milli kalarit ə var da məsələn biz xalamın əri, bibimin əri, dayım. Ə filmlərdə də, oxuduğumuz milli ədəbiyyatlarda da, kitablarda da bunlar, bə məsələn bir dəfə yazmışdım ki, ə, ə, Toyda pradosu olan adamın qabağında oyunu oynayır xalamnəri. Hə özü də seyleyir. Bu qohum əqraba, məsələn, mən muxalif mövqeyimə görə, fikirlərimə görə bir biri balaca bir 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 iş yeri orada işləyirsə, birin balaca bir vəzifəsi varsa, muxalif adamlar qorxular, axı çəkinirlər. Elədir. Tez Nə bilim, gəlirlər yanına, deyirlər, telefonunuzu izləyirlər, nə bilim, yeniyirlər niy və ya da bir şəkilimizi çəkib qoyarlar. Yəni insan görür nə hala düşüb də, insan öz ilkin, o insanın ilkin yaranışı, yaranışı öz ilkinliyi ilə ayrılıb görüb görnə vəziyyətə düşür. Nə vəziyyətə salıqlar. Bəzi nə vəziyyətə salıb dəxil yoxdur. İndi salıblar, bu da düşüb də, düşməyib. Və sən düz söz danışan adamdan qorxub yanına gəlməyib və Pradosu olan adamın qabağında necə rəqs eləyir. Şıdırğı oynayır. Yəni <laughs> bu müşahidələr mənim üçün həmişə maraqlı olub da. Məsələn, adamları hər yerdə müşahidə eləyirəm. Yı çox uzunca danışmıram. Xoş, xoşdur, buyurun. Yazıcı üçün, yazı üçün ən vacib şərtlərdən biri də komplekslərinin, yəni kompleks komplekslərdən azad olmaqdır. Qorxursanssa, denen qorxuram. Qormursanssa, denen qormuram. Məsələn, burada fərt olmusanssa, denen mən orada fərt oldum. Mən burada sıxındım. Mən burada aldadım. Çünki, çünki insanların əksəriyyəti, əksəriyyəti belə ola bilmir. Amma onların mahiyyətində bu cür olmaq eşqi var. Qoyulub o hisslərdən onların içində. Ona görə olduq kimi görünən adamları, bu cür adamları sevilirlər. Üz istərməli azadlığın bir tərəfi də o deyilmi yəni? Olduğun kimi olmaq, görünmək. Bəli də məsələn Və mən bir sənni deyim ki mən nə qədər azad və nə qədər səmimi olsam da hiss elirəm ki məndə gizlətmək istədiyim yerlər var. Hə. Gizlənmək istədiyim yerlər var da. Mən çalışıram amma mə o gizlətmək istədiyim yerləri o azadlığıma çeyn məna olur toplum cəmiyyətin düşüncəsi men mental təfəkkürü məna olur və oğlun məna olur, qızın məna olur, ata olmağın məna olur. Bizim cəmiyyətdə var axı bu ata san. Yə. E bu bu düşüncələr mane olur amma mən maksimum çalışıram ki o şeyləri qovum özümlə. Qovum da, ha, yox. Bizdə var övünsən. O özü ağır təbiət topar, qız atasısan. Qə belə, yəni oğlan atası olmaqla qız atası olmanın arasındakı bunun kafası görünə fərq. Qız atasısan. Nə dəğli var? <laughs> Heç bir nətu yoxdur. <laughs> Ya məsəl oğlan atası olsam, bunu elə edə bilərsəm problem deyil. Amma da qız atasısan ayıbdır. Yəni bu toplumun o qədər belə düşüncəsində əs, əs trjikomik şeylər varsən, yəni, gülürsən əslində şey də. Belə rahatlıqla ə, mən çobut deyirəm həmişə buna məzələnmək deyirəm indi amma sarkazm da bunun ədəb yaşına sıxdadır bir adı var sarkazm, ironiya. İndi biz öz aramızda belə məzələnmək deyirik də. Gərək toplum, insan özü özünü gülünc gününə qoya, gülünc günündə göstərək ki, sən ona belə atdığın replikalar rahatca gedib dəyə. Ciddi adamla özün bilən, intellektual, cəmiyyət taniyə mahiyyəti söhbətə tutan adamla sən necə replikat məzəllə biləcəksən? Olmur da. Yaxşı, bunun həllini də görürsüz. Neynə məy olur? Toplumu düzəltmək üçün. Bizsiz. Bu həmişə deyiblər, bu Mirzə Cəlli də, Molla Nəsirəddin çıları da qınıplar ki, milləti ancaq tənqid edib və oğullara çıxış yolu göstərmir. xış yolu çox sadədir də, maariflənməkdir. Sən də maariflənmirsən, bunu yəni başqa necə həll eləmək olar ki? Amma maariflənməkdən başqa, məsələn, Fransadakı burjua inqilabı, ümumiyyətlə burjua inqilablarının bütün inqilabların ideoloji əsasını maarifçilik təşkil evdə söhbət Avropadan gəlir. Ona görə o inqilablar məsələn gəlib şərqdəki inqilablar kimi fəlakətlərlə nəticələnmədi qurucu qurdu, cəmiyyəti qurdu, yaratdı. Niyə? Baq dediyim kimi, çünki onların ideoloji əsasını maarifçilik təşkil edirdi. İdeoloji əsasını maarifçilik təşkil etməyən inqilablar cəmiyyəti daha da məhvə sürükleyir. Bəli, dağıntılara səbəb. Dağıntılara səbəb olur da. Yəni elə bil bax bu dəqiqədə tarixdə görmüşük. Tarixdə yəni. də görmüşük. Amma məsələn, bizim cəmiyyət, toplum bu bir dəqiqə necə, necə məsələn belə sakit, sabit saxlanılıb. Dubinka qorxusuna, politsxofinə, cəmiyyət naqrusqadad. Da o belə zorla örtülən qapı olur. Ey, açırsan cırıldayır, nə uşaq orada səsə durur, qapı qayıdır. Cəmiyyət bax o cür, mən bunu russei naqrusqadadır nağrus qaldı sə səz qaldı səz qaldıdadır üz üstə bir ara bir ara ətrafdan ailə qohumlar falan bəli bir tərəfdən demokratiyadan Xilməti danışırsan bir. insan haqqarlarından danışırsan o biri tərəfdən baxırsan topluma ki sən bunlara demokratiya verib yəni ver, verəcəksən bu şeydir də bunlara azadlıq verəcəksən dağıdacaqlar da nə mənada dağıdacaqlar məsələn mən meyxananın tənqidi tənqid elədiyimə görə Mə üstümə nə qədər adamlar məni ölümdən hədələyib, döyməklə hədələyib. Bəli. bəli. Bular niyə gəl məni öldürüb, döyə bilmir? Çünki polis qorxusu var. Polis qorxusu var. Yəni sən bu bu cəmiyyəti həqiqətən millətin düşünən, ə, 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 xalqı düşünən adam buna demokratiyanı, insan azadlıqlarını belə Deyim, mərhələli şəkildə verir də. Məsələn, tutaq ki, 95-ci ildə bizdə azad seçki keçirməyə başlasaydı, başlasaydı. Ə e, indi artıq cəmaət ağa qaradan fərqləndirə bilirdi, bilirdi yaxşı nədir, pis nədir, düzdür? Amma olmayıb, verməyiblər də bunlara. Bunlar seçə bilmir. Bunlar e, insanların yəni bilmirlər fərq nədir. Mən bu müddətlər nədim? İndi sən azad seçki keçirdin keçirəcəksən. Bunlar da dedi Manaf Ağayevə səs verəcək də. Söhbət Manaf Ağayevin özündən getmir. Əsas mahiyyətcə o tip adamla gedir. Sən bilirsən ki, təkaçı yaxşı nədir, pis nədir? Cəmiyyət olaraq. Yəni sənin başın biraz öz üsulun. Sən başını çıxırsan, məsələn, təkaçı e, şeyin e, kürdən kimin fərqini deyib də. Məsələn, Tahir Nə, doğu axırıncı özünü söydürən deputatın adı. Tahir Kərimli. Tahir Ta Kərimli ilə, Tahir Kərimli ilə ən tox. Bir bir dənə bir adam deyək də, bir cəmiyyətdə elə bir adam deyək ki, onlar tanısın da. Məsələn, deyərkini, Erkin qədrliyi ilə Tahir Kərimlinin fərqin adamlar bilmir axı. Elədir. Başa düşmürlər. Yəni bunu bunlara izah eləmək üçün cəmiyyətdə bir maarifləndirmiş bir düşüncə təfəkkür olmalıdı amma sən sən birdən birə gəcək hə tamam mən sənə demokratik verəm. Dedin De, ist, kim istəyirsiz seçin. Nağaracaq, biri də yedəcək. Düzdür buna qadağalar qoyacaqlar ki, məsələn sən insanlara pul paylaya bilməzsən, nə payla. Yəni pulla səs verdirə bilərlər, nə ətlə, yağla, çay, bir belə şeylə hazır gülməli də 21-ci əsrdə gör biz nədən danışırıq. Amma mənə elə gəlir ki, üzr istəyirəm sözünüzü kəsdim. İnsanlar özü seçsə deputatlarını Milli Məclis özü formalaşdırsa, orada mənə elə gəlir ki, sizin adlarının arasında olan fərqi insanlar görəcək, biləcək. Çünki bizdə olmur. Bunu, bunu da demək da, məsələn, -də bir şey yoxdur. Bəli, məsələn 95-də belə bullar tutsa, mən artıq həqiqətən seçəcəklərmi? Bəli, 95-də bullar seçildilər. Sizcə belə olar da? A birini seçdilər, gördülər, ay yox, bizdə bir avç ç hərəkət eləmişik soru onu, onu seçmir, Robertsin seçir. Yavaş-yavaş, yavaş-yavaş təkmilləşir və sonda cəmiyyət, toplum bir qərar verə bilər də. Məsələn, düşüncəsi olur, fikri olur. Yəni mən siz necədir? İki cür səf olur da. <coughs> biri nadanlıqdan səf olur, biri də hilecərlikdən, bizlikdən, əzlaplıqdan səf olur. Siz yəni tutaq ki Biri var, qorxur, məsələn, gəyir soyuşdan deyir, Allah İlham Əliyevin canı sağ eləsin, o bizim əbədi prezidentimiz olsun. İctiyadi adam da danışır özü. Ha biri gedir baxırsa ki, birdə şey tərifliyir. Tahir Kərimli tərifliyir İlham Əliyevi. O yazığı sadə adamla İlham Əliyevi tərifləməyə, Tahir Kərimli tərifləməyə eynidir ki, bu əbi şey indi. Bu indi ona görə topluma nadanlığına görə topluma həmd adam yazığı gəlir. Özə müxalif deputat de, deyir, Pustinin bir sözü var. E, deyir, mən öz xalqımı, mən öz xalqımı sevmirəm, bəyənmirəm. Amma bunu başqası deyəndə ondan razılaşmıram. Bəli, razıyam. Yəni e, indi bu bizim xalqımızdır da. İndi e, sabah təsəvvür ki, sən başqası desə bir, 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 bir gedirsən başqa millətlərin efirlərində filanda sanki öz xalqı adam daxili belə, dünyası imkan vermir. Mənəvi dəyərlərini imkan vermir ki, sən gedəsən toxun öz xalqı aşağılayarsan, edirsən. Onun xalqının orada gəlir, yaxşı xüsusiyyətlərindən danışırsan. Kə bizim bir belə bir aləmimiz var, bizim belə bir həm, nəyimiz var, nəyimiz var. Amma mən düşünürəm ki, bizim cəmiyyətimizə sadəcə səf eləməyə imkan verilməlidir. Bizim cəmiyyətimizə tənqid etməyə imkan verilməlidir və səf eləməyə imkan verilməlidir. Nə siz dediniz kimi İnsanlar məsələn seçir. Görürük ha, mən səf elədim. İkincisi də beynə şey eləmədi. Səf elə dedi. Yəni o demokratiya və yaxud insanlıqlar elə bir şey olmamalıdı ki, mən elə gəlir. Bir insan gəlsin və o insan nə isə versin. Çünki o insan verəndə insan ölümlü varlıqdır da, sonunda ölür. Bu insan dünyadan köçür. Düzdür mə? Onda hmm. o gedən kimi başqa bir insan gələcək və 30 il, 40 il əvvəlcə təzədən döndürə biləcək. Amma cəmiyyət özü səfirlər elə eləyə, formalaşandan sonra Yəni bizim sizin bu dəqiqə tənqid elədikləriniz də mənim əgər təkrarlanmayacaq. Bir sualım var sizə. Hı -hı. Çox maraqlıdır. Həmişə də maraqlı olub açığı sizin statuslarınızı oxuyanda, videolarınıza, indiki çıxışlarınıza və əvvəlki çıxışlarınıza baxanda. Ə Keramet bəyin, məsələn, AS TV-yə və ya hətta eyni zamanda müsahibə verən Keramet bəyinə. Bu gün iki Keramet bəyin. Əsas fərqi nədir? Biz bilirik ki, çoxdu fərqlər. Amma əsas fərqi maraqlıdır. O, o orada mən nadan idim da, nadan idi, təcrübəsiz. Eə, məsələn Bakı Dövlət Universitetinin 1-ci kurs tələbəsi, 20-ci universitetə həvəslə, nə bilim, telefonuna bultsuzlaşırsan, nə bilim, qızlara baxırsan, kəzə bir yer görünüsən və ya Sən nə bilirsən ölkədə nə baş verir? Heç nə. Doğrudan yəni 2008 idi zədlə belə də 2008. -ci. Nə bilirsən ölkənin prezidenti nə ilə məşğuldur? Ölkədə, nə bilim, deputat kimdir seçki nə vaxtdır? Heç nədən başını çıxmayan bir adamdır. Oturur filologiya fakültəsi qrupda da böyük bir əsasən filologiya qızlardan ibarət olur da, orada 4-5 də nə oğlandır. Dekan da Noxçu an idi. Bəlkə də də bir ləhcəsi var. Gəldi dedi ki, insana nə tər baxır? deyər elə o dedisən quzu, qoyunca alırsan, deyirsən oradan kök bir sev şey, quzu ver, çöç quzu. Yəbəm Belə qan quzusu ver, oran quzusu patlı ola da, oysun. Hıhı. Gəldi qrufaçdı oğlanlara baxdı, baxdı. Belə seçir, elə bir quzusu seçir elə. Kim efirdə çıxış eləyə bilər? Amma gördü ki, həmin gün təsadüfən mən belə kostyum qalışdıqsa gəlmişəm. Gəbərə, gəbərə, gəbərə. A, gəldi, mən də durdum, gəldim. Və adam da belə şeydi, insanın diqqət mərkəzində olmağa da alama beləz də at dekan məni çağırd elə. <laughs> ha dedim nə də müəllim nə olub? Neynim? Nə qulluq eləyək? Heç nə dedi, gət müxalifət mitinqə gəlib. Gətməlisiz, <laughs> siz durmalısınız küçədə. ASB gəlib çəkəcək, siz də başlayıb <laughs> hökuməti tərifləməlisiz. Deməlisiz ki, biz hamı Zənanq prezident İlham Əliyevin ətrafında sıx birləşməlidiz. Zod belə dedik başsına sözü gəldik deyək də de. tək sensən bizdən əmr elə. Qulluğun deyək. Baq dedim e, o şey nadanla hiləgərin fərqi. Bizi yaşım əllərində bir çomaq cəddilər <laughs> parkın ortasında. Bu heç halda həm nadan var, <laughs> həm hiləgər var. Aycız o hiləcərdi dekan. Bəl. Biz də başladıq, orada çıxış elədik. Mən məs, məsələ burasındadır ki, orada digər fakültələrdən zaddan e, nə qədər adamlar var. O heç biri qavarmayıb. Mən o çıxışımı götürüb qavarddılar. İndi gör onun məqsəci çeydi. Mə deyirlər, "Sən SV-də çıxış elə İlham Əliyevlə." İlham Əliyev, Əliyev tərifləyib bu xalqın, millətin, varın, dövlətin, mülkün yeməmişəm, özümə nə bilin, vəzifəni, nə bilin, tələbəni götürüb gətirdilər bu. Universitet bitəndən sonra Yəni bitabittə, sonra şu proseslərdə mənim artıq ictimai bir şuurum formalaşdı. O necə formalaşdı? Elə o sual verəcəydim. O söhbətə özünüz gəldiniz. <coughs> yəni nə üçün deyirəm? Bizi izləyən insanlar, çün bir nümunədir də bu da, ən azından Kesin. ki. Sabah sənə əgər məsələn evində çörəy hmm. yox, uşaq acdır, işin yox, gücün yox, amma sənə mikrofon uzadırlar və sən hə tərifləyirsən. Bakı Dövlət Universiteti, Bakı Dövlət Universiteti mən açıq deyim də. Yəni orada o insanların müəllim təbii ki, orada ləqəttin müəllimləri də var. Kütləvi yaltaxlıq, kütləvi məddahlıq. Məsələn, rektor gəlir. Abel müəllim, Abel müəllim, siz nə bilim də bütün bulların qabağında keçə bir professorun belə iyrənc bir formasında düşməyi mənim istər istəməz o bir ağacın ki kökünü yandırırsan, ağacın kökünü yandırırsan. Bir müddət sonra görsən ki o yanmış yerdən göy bir zoq çıxır yavaş-yavaş. Hıh. -hı. düzəlir və içimdə içimdə haqq, ədalət, dürüstlük, həqiqət hardadır? Bax o yanmış yerin yanından çıxan zox kimi düzərir, düzərməyə başladı içimdə. O toxum mənim içimə hardan düşdü? Necə düşdü o toxum? Necə oldu? Amma halbuki tam səmmidir. Mən Bakı Dövlət Universitetində elə bir istiqamət seçmişdilər ki tribunada yaxşı çıxış eləmək qabiliyyəti məsələn mən yenə Azərbaycan partiyasının qurultauğunda çıxış eləməyə hazırlaşırdılar yaxşıdı vot-votda kürsüyə burda çıxır. Yəni o xəttlə özünü inkişaf elətdirsəydi ki ən azı indi deputat idi, deputat idi. Nə yəni, Yopaşevlərin kadridim, Ya Əliyevlərin kadri. Başı müjleli, qarnı yox belə kadrlar olur. Üst düşsüz. Hə, üst düşsüzün də kadrlardan biri idi. Hə. Özə baş gəsməyimdə kör bıçaqla kəsmirdim başı. İti bıçaqla kəsirdim ki, incitməsin. Bu da mənim millət sevgim idi indi görə. <laughs> <ki>, yəni <yana. gülüyor> <laughs> indi olanda. Ha, da indi görəbə bir şey yaradıblar da, millətin başını itib bıçaqla kəsənlərə deyirlər ki, o milləti sevir, <gülüyor> sevgisindən. <gülüyor> <gülüyor> sevgisindən vermirdi. Kör bıçağın, köhnə komanda kör bıçaqla kəsirdi, incidirdi. Amma indi təzələr ki, itib bıçaqla gəzir, hiss olunmur. Yaxşı şey fikirləriniz dəyişir. Hə, ötdüm şey idi da. Hışxalardayız o qorusduqdan. Ay yo, bunu getməli. Üzə demə, amma buca artıq yavaşdır. Yavaş-yavaş məndə o ism də göy deyirdim əm-əmələ e, gəlib, oca artıq tişəhlənirdi. Tişəhlənirdi. İndi qəribədir, bir şey deyil. Bax, Azərbaycan da Ən təşəttüt şeylərdən biri nədir? İnsanlar öz keçmişlərinə üzdə qalmağa qorxulurlar. Keçmişlərinin, keçmişindən sual verirsən, dələdolurlar, havalanırlar. Olur kişiləşirlər ki, chaş biz təzə doğuluyduq. Yəni o keçmiş olmuyeydi. Ömür elə məsələn 30 yaşdan başlayıb, 40 yaşdan başlayıb, də o səplər ona görə də, ona görə də Amələ də olmur da. Səf elə məsələ necə inşaf? Yox, heç səf. Biz necə gəlib çıxaqsa mənim istəyirəm. Səf də getmir. Şey? Mən nəydim istəyirəm? Yəni bir məsələ var da. Doktor həmişə mənə mənə elə gəlir ki, bizə İqbal Ağazadə yoxdur, təqsir. Mən düşüncəmə görə 2003-cü ildə hadisələr baş verdi və Ağazadə çıxdı, onunla istə danışdı bu hadisələri o görkəm var, onun üzündəki ifadə var. O təbii ki, sıxdırılmalıdır. Hər şey üzündən oxunur da. Məsələn, dedi İsa Qəmbər bu eliyib, Nəmrafar oğlu eliyib, belə-fola. Amma məsəl o söhbətdən sonra mən düşünürəm, siz çıxıb siyasətdən getməli idi. Siyasətdən çıxıb getməli idi da. Amma ətraflar getmə... da eliyib bəz. Yox, indi amma get yetmədi. Mən deyirəm, mən İqbal bəy ilə deyirəm mənim baxışım da. Təbii ki. De. Mənim baxışım. 4 gün təkin xan Hacıbəyli parlamentdə deputat oldu. Sonra deputat olmağa qoymadılar. Nə ilə məhddlə? Məsələn, orada o bütün o siyasi fəaliyyəti zada dondurup, əgər bir ana, ana kimi həyatı yaşamalı idi və yaxın nə də davam edilməli idi. Mənim düşüncəmə görə. Sizin xəssiz günzənizi inşallah onlar da dəvət edərlər, suallar verərilər. Mən də sizin dediklərinizi açıq maraqlıdır. Yə. Hə. Bütünlüyə verişimdir. Yox, yox, hələ hə. bütünlüyə. Hətta mənə məsə... sizə çoxlu sualım var. Hə. Məsələn, tutaq ki, mən deyim, mən düşüncəməyəyərdəm. Əli İnsanov yoxdur. Əli İnsanov 14 il bu həbsdə yatdı. Və məsəl bunun 14 il həbsdə yatmağı, o sımmaması məndə Mən biraz adamlara replika filan atmağı sevirəm, amma məzələnməyi, onu umur tutmaq azadı belə sevirəm. Məsələn, onun o xüsusiyyəti, mənim içimdə bir, bir o mənitsilik yaradır ki, hə, bu adam 14 ötürmədə yatıb sımmayıb. Əsəj də səninlə necə? Amma məsələn, 14 ötürmədə yatıb sımmamam, sən gəlib atlet Valley of New Jersey presin administrasiyasının gözəlliyindən və özümü orada növbəti dəfə görməyə şad olmağını artıq mərahatdın imkan verir. Deyəsən bu əl insana nədirsən deyirsən deyil. Ha, yəni artıq sənin mənəvi məsuliyyətin getdi. Bu özü elədir də. Ə qoca yaşında qoca gül kimi şans yaranıb ki, gül kimi şans yaranıb ki, 14 ötürmədən sonra urvatlı öləsən. Gün kimi şansın ya. Gib təzəndən özünə belə nəyə görə? Nə nəyə üçün? İnşallah hər insan onu da dəvət edir, bu suallara verir. Və mə, mə, mən mən də suallar yaradırəm. Sağ olun, sizim dəvət edirəm, siz bu suallara suallar, cavablasınız <laughs> da. Hə. Növbəti başlayacaq böyük Amerika belə gəldi. Yox, ta böyük Amerika yox. <laughs> böyük ədalət rəli belə gəldi. Böyük ədalət. Yaxşı, bu universitetin əvvəllər Kəşramət universitetinin sondakı Kəramət olmuyor dəyəşmisiz. Amma əgər e, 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 etiraz eləmişsizsə, biraz yaxın tariximizə, yaxın keçmişinizə gələk. E, şəxsən məni maraqlandıran məsələlər var. Hı -hı. Bu Kesen verilişlərinizin birini izlədim. Orda deyirsiniz ki, mən içkini tərk etmişəm. Hə. Spiritli içki içmirəm. Hələ bəl. də o fikirdəsiniz. Bəli, bəli. Arada 3 3 aydan çox da içmirəm də içməyəcəm. Nə gözəl. Yəni bu bir bu da bir nümunədir sizin tərəfinizdən. Və mən bəlkə də özünü istəmirsiniz ki, istəyim, amma olmalı idi. Yəni inkişaf nə vaxt olur? Pisdən yaxşıya doğru gedəndə olur. İndi içəcəksiniz, gələcəkdə içməyəcəksiniz. Pis, o sizin pis, şəxsi həyatınızdadır. Siz mən çox üzr istəyirəm. Məni sad sadəcə burda maraqlandıran nədir? Bax, siyasətçilərimiz də var, adi vətəndaşlarımız da var ki, Hı. bu iki yerə parçalanır. Sizdə öz verilişlərinizin birində olmuşdu bu ki, namaz qılıb, məsələn, insanlar ə, onu paylaşırlar. Hmm. Yəni bunu nümunə üçün yox, şəxsən mənə görə çox adam bunu göstəriş üçün eləyir. Şəxsən mənim hmm. şəxsi fikrimdir. Hmm. Yəni, belə nümunə olmur. Nümunə olmaq istəyirsinizsə, gedibini videolar çək, insanlara Qurandan, hədisdən, dinlərdən, din tarixindən filan danış. Hmm. Yəni durub namaz qılmaqla o nümunə olunmur. Hmm. Və adamlar da var ki, içki içir məclisdə, tost deyir və onu paylaşır. Hmm. Bax, kəramətin fikrincə Hansı tip adamlar Azərbaycan cəmiyyətində daha hörmətli qarşılanır? Namaz qılıb paylaşanlar yoxsa bu yeyib içib paylaşanlar? Bəs siz necədir? O namazdan dinin içsini müqayisə eləmək şeydir. Məyə elə gəlir düzgün deyil. Analoji düzgün deyil. Nədir? Çünki din böyük bir ideologiyadır. Əhdial Hoca. Hı hı. Bu ideologiya ilə dövlət qururlar, bu insan ideologiya ilə dövlət dağıdırlar, bu ideologiya ilə inqilablar eləyirlər, bu ideologiya ilə həqiqi inqilabları şərrləyirlər, dində belə bu bu to sət insanın yəni içki götürüb rumka ilə şəkil paylaşmağın arxasında uzaqbaşı, <laughs> uzaqbaşı səy şey dəyana bilər də deyə bilərsən ki, əgə məsələn əhli kif adam, kif qomada. Məsələn, bu düşüncə dayana bilər. <laughs> Amma götürüb namazını, dini və paylaşan adamın məqsədlərinin arxasında nələr dayana bilər? Onla bunu müqayisə eləmək, müqayisə. Siz təsəvvür elə təsaxtı İran Azərbaycanda şey yetişdirir. Gələcək 10 illiklər üçün dini e daşlar keçilir, insan yetişdirilir, gəl gələcək oyunçular Azərbaycan da ətrafına kütlə yığmaq üçün formalaşmalıdır. Bu adam bu məqsədlə götürür namazı, dini, açıq çək e şey, video çəkir, təbliğat aparır. Kəramət də gəlir, kafedə içib, çəfi çök, bir dənə romk ilə şəkil paylaşır. Zə onun onu müqayisə eləmək kökündən yanlış bir şey. Amma amma mən içkiyə ona görə yəni belə mən bu sualım hardan gəldi? Bu bayaq dedimi? Bir var e, sualı cavablandırmaq. Bir də var cavabı suallandırmaq. Mən e, sizin verilişlərinizin birində bu həmin bu mövzunu dedinizsiz ki, namaz qılıb paylaşırsan oponentiniz. O da sizə bu cavabı verdi. Tural Abbassın deyirsiz. Bəli, bəli, bəli. A, mən, o, mən mənə mi? maraqlı olan oldu ki, sizin orada növbəti cavabınız olsaydı nə olardı? Aturalıbsız necəsəniz yolda? Çünki siz sanki orada söhbəti dayandırsınız. Söhbəti e, dəyişirsiz. Tural bax. Elə bil sən belə hazırlaşmışsan, silah, sursat, nə bilim qılınsığın, bıçağını, xancərini, börün bütün silahını, avtomatını hamısın qoymusan, getmisən ki döyüşə ki, şeydir. E, mən müharibiyə gedirəm. Getmisən ki qabağına çıxıb şurik <laughs> Tural o sürək kimi çıxdı mənim qabağıma, mən düşdüm təkərə. Səhv, səhv fikirlərdir. Yox, mən düşdüm təkərə də. Yəni mən gözləyirdim ki, tutaq ki, hə. Məsələn, mən gözləyirdim ki, mən ona sual verirəm ki, sənin ümummillə liderin e, kimdir? Məhəmməd e, belə Məmməd Əmin Rəsulzadədir, yoxsa Heydər Əliyevdir? Nə baxmışıq deyir Məhəmməd Peyğəmbər. Bu deyir ki, Məhəmməd Peyğəmbər. İndi Mən artıq bunun o kafası, bizə Məhman Əhmədli bir dəfə mənzəldən gəlib ki, onu demişdim deyəsən verişdi. Mən Məhman Əhmədli zə görür ki, "Allahsana kim icazə verir məyxananı tənqid edirsən?" Dir deyirəm Azərbaycan Respublikasının konstitusiyası. Belədir? Konstitusiyada bura dağbaşı zaddı. Adam təkərə düşər də, başa düşdün? <laughs> başa düşdüm. <laughs> deyir konstitusiyada bura dağbaşı zaddı. Adam düşür təkərə, çip düz tiz özü baxırsan ki özümən hardayam Tural Abbasın düşüncəsi, beyni, kafası Meymən Əhmədli kimi məni məni təkrarə salan Tural Abbas yox, e, Turalın kafası oldu. Deyirəm sənin ümumilli liderin kimdir? Məmməd Əmin Rəsulzadə yoxsa Heydər Əliyev? Deyir Məmməd peyğəmbər. Amma mən milli liderdən danışıram. Sən Məmməd peyğəmbər isə Ərəbdir. Amma məsələ burasındadır ki, bu adam siyasəti çox iyrənc şəkildə dinni siyasətə çox iyrənd şəkildə alət eləyib. Bilirsiz, Azərbaycanda nə qədər adamlar var ki, adamlar var ki, tural orada Məhəmməd peyğəmbər deyəndə belirlər. Oy ağzına qurban olum. Yaxşı dedi. Bəli. O adam bizən o adam nə bilir nə nədir? Ya milli o deməkdir ki, ümummillidir. Bütün ümumi millətin Bölü də, bölü. Mən indi çəyləyəcəydim şey ki, oradan yaxışacaq idi. Məndə o deseydi, tutaq ki, deseydi Məmməd Əmin Rəsulzadə, mən də sual verəcəydim ki, bəs niyə Şuşa bəyannaməsində Ümummilləli lider Heydər Əliyev sözü işlənən bəyanamaya imza atdım. Hələ kafamda düzüb qoşmuşam ki, belə gedərəm. Bu Məhəmməd peyğəmbər deyib, elə bir Mətə ümum millət adından danışmağın nə mənasısı var? Mən hələ də onu anlamamışam. Bax sən yəni re biri... realçı realçı real kafası ilə necə realçılar da şeydə onu deyir ki, yəni şəxsiyyət ətrafında birləşmə, şəxsiyyət Xo, ətraf... real deyiləm. Realçılar daha <laughs> çox bunu şey idi. Şəxsiyyət ətrafında birləşmək şey lazım 19 deyil. 19-cu sonuna kimi olmuşam, amma deyə bilmərəm. Hə də şəxsiyyət ətrafı of o, o artıq ayrı müzakirə mövzusudur, mübahisə etməyə dəyə. Tamam. Tural Abbası bu söhbətdə eləmir axı səndən. Bu nə? Netən şur, nəyi? Başa nə? düşdüm. Tural Tural Abbasdı, Tural Abbasdı. Bir şey vardı, məsələn, məni tənqid edən, bir şeydə tənqid edən olanda indi deyirəm bir otururam, azad adamam axı. Fikirləşirəm ki, bu düz deyir də. Deyirəm qardaş düz deyirsən. Tural Abbasdı azad adam deyil deyə. Deyə bilmir, karamət düz deyir. Azad adam olsa, azad adam olsa. Başa düşür, bilmək inanıram ki, oturub belə fikirləşəndə dey eləyir. Çünki mən turalabasıyı tənqid eləyirəm, düşünürəm ki, ki turalabası da bilir millətlə ümmətin fərqi nədir? Ümummillili lider nədir? Onları bilir. Sadəcə Əlbəttə də tura, mən turalabasının tənqid eləyirəm ki, prezidentin addım çıxışlarında niyə çəkmişsən da? Nə qədər Məhəmməd Sahilbabayev məmuru da prezident məmurları turalabasının özündən sərt tənqid eləyir. Yəni mən turalı deyirəm, ona görə troll deyirəm. Ağçı, bu turalı normal tural olsa, bir kafa beyinzə oturub fikirləşərkə düz deyir də. Mən bunu qadağa qoyublar. Nə edir prezident? Heç bu Əli Əsadovun tənqid eləyə bilmir. İndi normal tural olsa, oturar, fikirləşər, tə, bu düz deyir də. Bu adam mənə şərh atmır, bir şey eləmir, düz deyir də. <laughs> i̇ndi indi tural da indi qəb bunu üstünə götür- götürməməyi ha hə, düz deyirsən deyir. Onda bu siyasətçi olması ki, siyasət indi hər cür Azərbaycan da üzr istəyirəm. Çoxdur. Hər cür fahişəliyin adını siyasət qoyurlar gedir. Yəni nəyisən, elə deyən siyasətdir. Da. Siyasət belədir. Və bir bunun da bir, bir əxlağı olardı. Təbii ki, əxlaqı, normaları var. Kəraməz bəy, içki haqqında növbəti sualım ondan ibarətdir ki, içki insanı mədəci cesaretli eləyir, yoxsa məsuliyyətsiz eləyir? dat bir siz bir içki eee adamlar içkinin fəlsəfəsini başa düşmür çox adam. Elə götürür, doldurur qarnını, sonra da qarnını nağara çala-çala çıxır gedir. Nə <laughs> paxmel olur, nə <laughs> amma mən belə gəlir ki Mənim düşüncəmə görə ishi insan məsuliyyət hissini alır, məsuliyyət hissini alır ələndən. Məsələn, tamamilə o külək göydə bir şar uçurdur, belədən belə belədən belə bu, belə, belə bir insan ki, o şara çevirirsən sanki kimi peçinin turbasına dəydim, partladım, partladım da, belə. Hı. Məsələn, insan içib içəndə məyə elə gəlir, onun bir insan ki, mahiyyəti çıxır ortaya, varlığı çıxır ortaya. İndi mən içirəm təkcə içib canlı yayıma çıxanda ağzı məyə elə bilər, gözü məyə elə bilər, ö, ö, belə indi içirəm da həmişə diqqətlə baxçı bu içib nə danışır. Yaltaqlığı eləyir, yox. <laughs> bu içir. Nə bilim, bu adam içir, içir. Bizim hamımızın içimizdə düşündüyümüzü biraz belə ağzı gözə əyləyir, hə? -əylə deyir də. İçir deyə bilməyən adam var, demə istədim. <laughs> Təbii ki, içişi biraz mən içib dediyim sözlərdə raioq vaxtda dəfələrlə demişəm, amma İçəndə biraz ona elə bil e, üslub sərtləşir, üslub sərtləşir, tonu, sözün tonu sərtləşir. Məsələn, tutaq ki, biri var sözü deyəsən ki, sən tutaqcə də sən insan hüquq və azadlıqlarını, nə bilim, bu cəmiyyətdə heçə endirmirsən. Bir dava deyirsən ki, desəsən, mini çapırsan e bizi. Bəli, səliallağılma. Bəzən yəni şey leksikon dəyişir də. Kəramətin fikrincə prezidentə diktator demək üçün nə qədər keçmək lazımdır? Ay yo, qanun nə keçmək, iç, içmək bilirsiz necədir? O, o ayıq vaxtına deməyə olar. Problem deyil. Sadəcə olaraq diktator, diktator. Böyük ölkələr, böyük ərazilər, imperiyalist siyasət yerləri. Azərbaycan yəni Diktatorun özünün əlində böyük şeylər olur. Dünyaya təsir etmək şeyləri olur. Azərbaycan nə boyda ölkədir ki, burada da diktator ola. Əsadcələrək öz qabımızda avtoritar ola bilər. Başqa çıxdınız nə demək istəyirsiniz? Avtoritar ola və diktator diktator şey eləyir. Daçı torpaq alır, torpaq vermir. Osı torpaq alır, torpağın deyən diktator tsarəsi zələtsiz qalmır başqa dövlə, qonşu dövlətlərin əlində. Onun bizə diktator, yəni daha belə 5-10 müxalifətçisinin üstündə diktatorluq eləməklə diktator olmuşdur. Bu son hadisələri necə qiymətləndirirsiniz Kəramət bəy? Hansı bu Qazaxıstanda baş verən hadisələr, məsələn, və Qaza digər o, <laughs> diktatorların ona verdiyi reaksiya Belarusiyanın vəsaitlə. Biz siz mə bu cür hadisələrə sadə insan mənfiqi ilə yanaşıram ki bax bizdə bu bi, hökumətin trolları deyilir, hökumətli hökumətin cibində olan adamlar yoxdur. Ə olan hamısı nədir? Bütün çıxışlarının mahiyyəti bundan ibarətdir ki, xalqa deyir ki, mesaj ötürür ki, meydan çıxmayın, bax şey rus sizi şey eləyər. Rus sizi bu günə qoyar. Həmin adamlara qayıdı soruşursan ki, qardaş, yaxşı, indi rus bizi bu günə qoyarsa, deyirəm, biz öz diktatorumuz, 30 illik diktatorumuzla bir yerdə yaşamalıyıq. Qoyub demir ki, hə, bir yerdə yaşamalısan. Başlayıb boş-boş danışmağa, amma sözün mənyət olundan ibarət ki, hə, bəlbəttə elədir. Qılış O cəmiyyətlərə xarici müdaxilə mümkündür ki, Orda seçki formalı keçirilir, insan hüquq və azadlıqları pozulur. İnsanlar e, sosial narazılıq piketlədirənilir. Bütün problemlərlə dolu olur da ölkə. Və e, balaca bir xarici qılılcım müdaxilə kifayət ki insanlar ayağa qalxsın ayağa. Məsələn e, gedib İsveçə nə təb xarici müdaxilə edib cəmaatı ayağa qaldıra bilərsən. Və yaxud Norveçə. Və yaxud digər inkişaf etmiş cəmiyyətlərdə insanları necə ayağa qaldıracaqsın? Məsələn, Azərbaycan bir dəqiqə, yəni bütün bu problemlərlə, problemlərin hər biri böyük bir minadır. Böyük bir minadır. İndi hadisə baş verib, görünür ki, bu cür hadisələr, Qazaxıstanda baş verən hadisələr proqnozlaşdırmaq olmur. Spontan baş verən hadisələrdir. Gecə yatdın, səhər durdun ki, aləm qarışb-birinə. Bir Və bu, bu cür hal. Bunu hökumət özü də hesablaya bilmir, proqnozlaşdıra bilmir, cəmaət də proqnozlaşdıra bilmir, heç kim. Məsələn, Bir də yenə deyirəm amma mən amma o dərəcəyə çatdırmaq doğru deyil. Mən özü üçün hükmət, doğrudur, nə dövlət üçün, nə hüqumqüvvəli hesab etdirdənsə doğru deyil. Azərbaycan hökuməti vicdansız ola bilər, amma ağlsız deyil də, çünki bütün bu illər ərzində o idarətçilik şeylərini görmüşük. Mə ilə gəlir ki, e, bu Qazaxıstan ki, Qazaxıstandakı hadisələrdən bu özləri üçün dərs götürüb insanların qabağına sosial paketlərlə, bir əhali ilə biraz başqa bir üslubda bir şeylərlər. Nəsə bir. Çünki e, özləri üçün e, mən e, Natiq Cəfəri var Real Partiyasında iqtisadçı. Bunun müxalifətçiliyi çox qərbli müxalifətçisidir. Hökumətə məsləhət verir ki, sən bunu belə eləm. Dedim Natiq, vallahi buc məsləhət sözərarə qulağasızlar bunlar əbədi hakimiyyətdə qalacaqlar. Sən heç vaxt hakimiyyətə gələ bilməyəcəksən. <laughs> ha da, sən bu hakimiyyətə gəlməyə bəs nə? Hökumətə məsləhət verir ki, bunu belə eləyin möhkəm olsun yeriniz. Bunu belə... indi bizim məqsədimiz hökumətə məsləhət məqsədimiz hökumətə məsləhət vermək deyil. Sən bunu belə elə qal yerində. Elə deyil. İstər istəməz hakimiyyət nə qədər yaxşı olur olsun, nə qədər nə insan dəyişliyə ehtiyacı var insan daxilə baxırsan ki, bütün nə qədər səni də eyni adam prezidentin eyni adam olacaq. Nə qədər səni deputatı n eyni adam olacaq. İnsan artıq psixoloji cəhətdən yorulur. Da. Bu şey bezmək, isyan eləmək təkcə qarın ac olanda olmur ki. Hələ. Ona görə də, ona görə də e, Bu Qazaxstanda baş verən hadisə, baş verən hadisə. Baxın, sən hazır bizim politoloqlar, şərhlər, hamısı dörd danışır. Görürsən ki, bunlar nə cinədir, nə bunların nə Qazaxstan vicdanı, nə Qazaq xalqı vicdanı. Bunların bu məqsəd var da, bu tezislər verilib ki, bu şeylə danışın. Bu yöndə çıxışlar edir. Amma əli hökumətin cibində olmayan, heç yerdən idarə olunmayan bir adam nəyinə məhdud, nə nə tərbiyəns, yönə çıxış edə bilməz. Təbii ki, deməldir ki, qardaş. Bu xalqın konsussiun haqqı var, hüququ var ki, bunlar etiraz eləsinlər, nəyinəsinlər plan düzmək üçün, bunlar da çıxıb etiraz eləyir. Da bunun etirazından Rusiya bu cür istifadə edir. Nə bilim öz prezidentləri başqa ölçün, ölkənin əsgərlərini çağırır xalqın üstünə plan. Bura sonrakı mərhələ. Yəni necənin nə, nə olmasını aslı olmuyaraq. Xalqdansan, belə oyun qaydalarına uymaq tələb eləyə bilməzsən. E, xalqdansan politoloqlu, xalqdansan Sən bu günə kimi, bu günə kimi e, dubinka qorxusu ilə, üzr istəm, sülh təpəngürü ilə idarə elədiyin bir toplumdur. Sabah beyni çöndü, nə edəcəksən? O məsələn hakimiyyət bu, bu günə kimi əlində olan resurslar hesabına, Az TV-si, ATV-si, -si, Mİ TV-si, Mİ TV-si zadı bütün əlində olan resurslar hesabına nəniyib? Ancaq xalqa yalan danışıb. Yalan danışıb manqurt insanlara belə manqurt yetişdirib elə olur. Məarifləndirməyə xidmət eləmir. Yalan danışır. İndi elə bir məqam gəlib yetişib ki, internet televiziyalarının hesabına, hesabına qarşı tərəfin əlinə böyük bir auditoriya keçib. İndi qarşı tərəf, qarşı tərəf Hökumət haqqında nə danışır? Həmin manqırd kütlədə inanır da. Məsələn, biri danışır ordaki İlham Əliyev falan vaxtı, nə bilim falan gəlir, yalanın, əy adam oturub <laughs> evin altında. Cəmat deyir ki, ayran vaxtı, falan vaxtı falan bir şey edir. <laughs> Bu sən nəyinəmsən hökmət? Öz e, yaratdığın kütlədir, öz yaratdığın cəmiyyətdir. <laughs> İndi başqasının əlinə keçib bunlara söz demək şansı keçib. Bunlar da buna inanır. Sən də özünü dağıdırsan ki, nə tələ edək onlara inanmasın. Aytdım da. Mütəaliyyə ki, bizdə demokratikləşmə yumuşaq şəkildə olacaq. Yəni, heç kim istəmir. Əlbəttə öz dövlətini heç kim istəmir. Azərbaycanın ən, iski ən radikal müxalifətçi belə mənim şəxsi fikrimcə istəməz ki, bu gün Qazaxstanda yaşananlar Azərbaycanda yaşasın, yaşansın, yaşansın. Çünki bu heç kimə sərf eləmir. Yo, onu buyur. heç kimə sərf eləməyəms. Yalnız, o, yəni həqiqətən də Azərbaycanı sevməyən adama sərf eləyirdi o. Kümə, yo, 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 Amma yo. bu bura da insanlar, məsələn, mən sizi gətirə bilmərəm hətta siz də məni gətirə bilməzsiniz. Qonşu qonşunu gətirə bilməz, qohumda qohumu gətirə bilməz. Bu hətta yalnız Qazaxstan hökuməti 30 il ərzində Bövdür. damcı damcı, damcı damcı, damcı damcı gətirib çıxardı. Bəli. Onun e, keş ki, kimi istəmi bilisiniz necədir. Bu trollar dediyimiz o trollar var, hey, xalqa deyir, hey, bax, sakit oturun yerinizdə Qazaxstan üçün. Onun sən xalqa deməli deyilsən, onun sən hökumətə deməlisən Bəl, ki, o fikirdə çox ölkəni vəziyyətə gətirir. Aş səslər ölə bilər. Çünki məsələn siz məni bir dəfə çəkir eləyə bilərsiniz, susa bilərəm. İkinci dəfə, üçüncü, dördüncü dəfə artıq deyəcəm ki, bəsdir də. Yəni məndə insanam bax. O sizin bayaq dediyiniz şey var ya, yanmış odunun içindən Hı. bir cücərti çıxır. Və mənim də içimdə o çıxa bilər, o tüya bilərəm. Çox qardaş, mən də adamam. Məndə insanam. Məni də Allah yaradıb, məni ana atı dünyaya gətirib, böyüdüb. Mən də nəfəs alıram da. Yəni mənim elədir, öz əlbəd haqqım, də, hüququm var. Əlbətt bilisiz, bax bir şey deyim. İnsan insan bezir, yorulur mən bunu öz götürürəm də amız insan. Demək, Mümmən 2015-16-cı ildə, 16-cı ildə. Əgər mənim yanımda polis adı çəkəndə qorxumdan əlim ayağım əsirdi. Təbii ki, çocuk yaradıflar o qorxundan. Proses yavaş-yavaş getdi. Bir dəfə bir şey yazdım, tutdular apardılar. Bir dəfə bunu beləldim, belələr. Bir dəfə bunu belə. E, i̇nsan keçədə bezi boğaza yığılır. <laughs> İndi görsən. Ded nə insan elə. Ə, get deyirsən ki, bilsən, tutmursan, öldürmürsən. Niyinüsən elə? E, özüm mən artıq boğaza yığılmışam. Uşaq təhlükəli fikirlər. Boşa ba -ba -baş, düşsən, yəni Təbii. insan bu həddə gəlir çatır. Təbii ki. 2016-cı ildə polis adı gələndə qorxusundan zağzağasan, kəraməti isə Sətrlə belə bir həddə çattdırdın ki, insanda yəni nümunə kimi götürürsən də bunu ki, sən xalqı da belə eləyə bilərsən. İndi eləmirsən də artıq. Artıq insan nə ölümdən qorxur, nə tutulmaqdan qorxur, nə heç nədən qorxmur. Razıyam. Çox təşəkkür edirəm Kərim Əliyev. Sağ olun, bəy. Minnət bəy bəy ol, minnətdarlığımıza gəldiyinizə görə, səmimi söhbətə görə. Sağ ol, təşəkkürlər. Sağ olun, təşəkkür.